Qusar rayonunda ev yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, rayonun Gündüzqala kəndində ümumi sahəsi 300 kvadrat metr olan 2 mərtəbəli aynəbənddən ibarət evin yanar konstruksiyaları və ev əşyaları 260 kvadrat metr sahədə yanıb. Yanğın yerinin kəşfiyyatı zamanı 1981-ci il təvəllüdlü Babayev Əsfər Əmirağı oğlunun yanmış meyti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələr tərəfindən söndürülüb.